Mən Aydının sənətkarlığından çox onun xiridarlığını daha çox sevmişəm. Mən də söz aşiqi idim, o da söz aşiqi idi deyə bizi birləşdirən bu şey oldu. Mənə sual vermişdi ki, bəs Allah hər yerdədirsə, niyə görə deyirlər ki, Allahsız olan yerdə otur, ağsaqqalsız yerdə oturma, belə bir məsəl var. Yəni dünyada, kainatda elə bir yer var ki, Allah orada olmasın. Məsələn, o belə sualları verirdi mənə. Dedim ki, yox da bu Allah olmayan yer demək deyil, Allahsız. Allahsız ateistə deyirlər. Ateist olan yerdə otur, əyibi yox. Bəlkə məntiq bilir, danışıb bir ortaq məxricə gələrsiniz. Amma ağsaqqalsız yerdə oturma. Çünki ağsaqqalsız yer xaos olur. Aləm deyir bir-birinə, ağız deyən qulaq eşitmir, məntiq olmur, məntiq olmayan yerdə də heç nə olmur. Quran öyrətmişdim, sonra Quranın o təcvid qaydaları var da. Orada bir yer var, dərs var. Bəzi hərflər var ki, o hərflərə deyərlər hürufi qəlqələ. Hürufi qəlqələ yəni titrək hərflər, titrək. Yəni qorxaq hərflər. Titrəyəndə qorxan adam titrəyər də. Hürufi qəlqələ. O hərfləri yadda saxlamaq üçün q, t, b, c-dır. Yadda qalsın deyə qutbicət deyirlər ona. Bunların üstündə sukun olanda, yəni hərəkə qəbul eləməyəndə, bunlar bu cür səslənir. Məsələn, İxlas surəsində var, Qul huvallahu əhəddə və də deyəndən sonra hələ bir ki, bir balaca exo verdi də, titrədi. Getmişik bir yer var orada, bir dənə molladır, Yasin oxuyur da, indi haradasa qəbiristə, o ilə getmişik baş sağlığına. İndi oxuyan molla bütün zatları bu cür deyir. Qıtı, bıcıdır, qütbücət bu hərflər olmalıdır da. Bu molla deyir, Bismillahirrahmanirrahim, mını da elədi. Elhamdülillah Rabbil aləminnə, nını da elədi. Mən gördüm ki, Aydın nəsə tərpənir, yavaş-yavaş gəldi. Özü də hələ momentdə bir vaxt zad eləyirdi ki, mənə nəsə desin. Gəldi qulağıma deyir ki, axı bu titrək hərflər, qorxaq hərflər olmalıdır. O da bunlar da qıtı, bıcıdır. Mən deyir ki, bu molla haradasa bərk qorxub, hərflərin hamısını titrəkdirmir, çıldağa aparmaq lazımdır. Yəni, belə bildiyi şeyi bu cür tətbiq eləmək məsələsi var. Bildiyinizə həyatda, bunları Aydında vahid də yarada bilirdi bu şeylər. Adam, məsəl üçün, bəhərdən də çıxa bilər, sözü bir başqa cür əyib də deyə bilər, olar. Amma ən azından biləsən, onu biləsən ki, hə, belə bir söz var, deyir, biz səhv eləyərik, amma nadanlıq eləməliyik. Səhvimizi başa düşərik, bilək ki, səhv elədik də. Amma bir də var, səhv eləyirsən, hələ bilirsən, düz eləyirsən. O çətindir.